Yaxın münasibətdən qaçmanın səbəbi heç də həmişə emosional soyuq valideynlə böyümək demək deyil. Çünki çox vaxt belə bir düşüncə var ki, əgər yaxın münasibətdən qaçırsa, demək ki, valideynləri tərəfindən sevilməyib, valideynləri tərəfindən görülməyib, emosional soyuq valideynlərlə böyüyüb və ona görə də onun üçün münasibət qurmaq çətindir. Ancaq heç də tək səbəb bu deyil. Hədsiz şəkildə qayğı göstərən valideynlərlə böyüyən uşaqlarda da münasibət qurma problemi olur. Bu artıq diqqət əksikliyindən yox, bu diqqətin hədsiz aşırılığından, hədsiz gözündən getməyə imkan vermədiyinə görə belə insanlarda münasibət basqı ilə, nəfəs almamaqla, bir nəfərin digər nəfər tərəfindən hədsiz idarə olunması ilə assosiasiya olunur. Ona görə də belə insanlar münasibətdən qaça bilər. Onlarda elə bir düşüncə ola bilər ki, əgər mən münasibətə girsəm, yenə məni nəfəs almağa qoymayacaqlar, yenə məni kontrol edəcəklər, yenə məni gözündən qoymayacaqlar. Ona görə də hər insanın psixikası fərqlidir, hər insanın yaşanmışlığı fərqlidir və baxmaq lazımdır ki, məhz sizdə hansı səbəbdir.